Salamlayıram hər bir kəsi, hər birinizi dərin ehtiramla kim ki bizimlə görüşmək istəyir, bizi izləyir, səsimizi eşitmək istəyir. Mənə də xoşdur onlarla görüşmək ki, kim ki bizim bu qrupda var. Deməli, burada bu bir öz fikirlərimizi bölüşürük. Yəni, gündəlik, heç də belə ki, biz yığışmışıq, oturmuşuq bir yerdə söhbət edirik. Mən buna bu cür baxıram. Mən buna heç də kimisə öyrətmək, kiməsə nəsə bir şeyi təlqin eləmək. Yox, o fikirdən mən uzaqam. Yəni, mən öz fikirlərimi deyirəm. Mənə çox xoşdur ki, yəni, tərəf müqabil olsun, kimsə də buna dediyim fikirlərə öz əlavəsi varsa desin. Bu çox yaxşıdır. Deməli, birinci nədir? Mən istərdim birinci istərdim xoş xəbərlə başlayayım. Ancaq hamımız bilirik ki, bu dəqiqə bizim hamımız üçün ağır bir sarsıdıcı deyərdim bir o xəbər oldu bu zəlzələnin baş verməsi. İndi görünürsə gün keçirib, ayın 6-sında olub. Və xəbərlər eşidirik, hələ də adamlar çıxır, çıxardırlar. Sağ olsunlar, hər kim ki, hər hansı bir bu xilas edici qruplar gəlib, dünyanın neçə ölkəsindən gəlib. Bir adamı belə çıxarırlar, nə vəziyyətdə olur olsun. Onlara biz minnətdarlığımızı bildirməliyik. Bu zəlzələnin baş verməsi, səbəbləri, bunun özünün yəni, neçə dəqiqə davam edib, neçə saniyə davam edib, hansı gücdə olub, bunlar özü bir, yəni, bir söhbətli, bir mövzudur. Və bu, əsas məsələ bundan sonraki hadisələrdir. Bundan sonra nələr olur, zəlzələdən sonra nələr olur. Ən birinci xəbər mənə üçün, məsələn, belə doğrudan mənə təsir elədi ki, yəni, bunu buradakı binaların, neçə min bina, 40 min bina deyirlər. Şey olub, dağılıb. Ay, bu 40 milyar, 4 milyar, bilmirəm, nəsə, belə bir böyük bir sayda binalar dağılıb. Ay, bunu tikən kimdir? Bu binaları tikən kimdir? Kimlərdir? Bunlar türklərdir, bu türk vətəndaşlarıdır, Türkiyənin biznes adamlarıdır. Bu tikinti ilə məşğul olan, tikinti biznesi ilə məşğul olan adamlardır. Biz həmişə fikirləşirdik ki, mən özüm deyir, türklər bu tikinti işində çox etibarlıdırlar. Bunlara inanmaq olar. Və bizə fəxr edirdik ki, bir çox ölkələrdə də türklərə bu tikinti işlərini verirlər, xüsusən Rusiyada. Bəs indi bu nədir? Bu nədir? Baxırsan, bina uçur, gəlibsən ki, belə toz qalxır oradan. Demişim, bir sement yoxdur, dəmir yoxdur, armatur yoxdur, toz qalxır. Və ən bunun bariz, yəni, sübutu da odur ki, yəni, bunlar keyfiyyətli tikilməyib. Sübutu da odur ki, bunlar neçəsi bu kampaniyaların, şirkətlərin sahibləri qaçmaq istəyirlər, tutulublar. Bu da biabırçılıqdır. Mən deyərdim, bundan biabırçı vəziyyəti mən məsələn ki, məsələmə gətirə bilməzdim ki, türk olasan, deməli, öz millətimə qarşı səndə bu cür bu millətin adı dünyada hörmətlə çəkilir, sən görünəyinə məşğulsan. İnsanların həyatı ilə oynayırsan. Və mən, məsələn, sürən günlərdə bizim dostumuz Əşbər Bey'in, məsələn, o tanışları var ki, Türkiyədə bunların özlərinin bu özləri, yəni oteli var, özü tikdirib.
Bize sağ salamat kalıp hiçbir şey olmuyor. Neyse İskenderun. Yani böyle binalar var da, neçə dənə göstərirlər, bir, hələ bir məhəllə var ki, zərər çəkmir, xələl deyilmir bunlara. Deməli, bunlar, bunları tikən necə lazımdır, hələ də tikib. Yəni, bunu insafla tikib. Bu birisilər vicdansızlar isə, minlərlə insanın həyatı ilə, həyatını göz yumur bunlar ki, bunlara sabah. Özü də bunlar bilirlər ki, bu Türkiyə, Türkiyə deməli zəlzələ olan bir ərazidir. Zəlzələ gözlənilən bir ərazidir. Yəni çünki də görürük də hər neçə ildən bir nəsə olur. Bu fay xətləri deyirlər, onların üstündə tikilmək olmaz, icazə alırlar. Nəyin hesabına, indi özümüz yaxşı bilirik. Bu cür nə vicdansızlıq mən bağışlanmaz ya bunu. Bunu gələ bağışlanmasınlar. Bunlar gərək qanunun qarşısında ciddi surətdə cəzalansınlar bunlar. Ən ciddi cəzanı almalıdırlar bunlar. Adam baxırsan, adam ürəyi, adam ürəyi nə bilim, Allah. Əzab çəkir adam. O cür uşaqlar, insanlar o daşın qalağın altından günlərlə qalır orada, yazıqlar. Bunu birinin da, hətta birinin oğlu. Özü binanı tikib, öz oğlu qaldı onun altında, həlak olur. Sənə bu lazım idi, sənə bu, indi bu necə yiyəcəksən? Böyük, çox böyük şeydir, adı nədir sənə? Böyük fəlakətdir bu, çox böyük fəlakətdir. Və mən bir də əsas nəyi demək istərdim? İndi burada bu olub bu hadisə, bu tək Türkiyədə olmur, dünyada bir neçə yerlərdə belə şeylər olur. Məsələn, Yaponiyada burada 9 bala dözür, adam ölmür, ya öləndə də neçə nəfər, 120 miqdar. Burada isə sahil gedir, hələ günü gündən artır. Bugün dedilər 31 mili keçib. Burada bir şey var ki, bu ölkələrdən xilas edicilər gəlib, gəlirlər, gəliblər. Burada bəziləri çıxıb danışırlar, bu o xilas edicilərin içində lazım deyil bizə gəlsinlər. Onlar şübhəlidirlər, nə bilim, belədirlər, hələdirlər. Ancaq şübhəlidir, sənin polisin var, sənin o, bu işə nəzarət eləyənlərin var. O şübhəlini, şübhəlisini, necə deyək, bugün xəbər gəldi ki, erməni, hansısa erməni, nə bilim, əşyaları götürüb, sənədləri götürüb, ya bir də zinət əşyasını götürüb. Beləsini tutublar. Sən bundan ötürü bütün o neçə ölkəni sən qaralayırsan ki, bunlar gəlməz, gəlməklər lazım deyil. Sən öz Türkiyəni təkləmək olmaz. Siz nəsə demək xətirinə ki, nəsə bir təzə bir söz deyim, nəsə bir, belə bir yeni bir siyasi bir rəng verim. Olmaz, bütün dünyaya qarşı, ölkələrə qarşı. Burada cəmaat gəlir ki, əksəriyyəti gəlir. Mən o gün gördüm, Niderlandda olan qrup çıxartmışdı bir xanımın qərdəşini çıxardıb, necə onların əlini öpürdü, əllərini öpürdü. Sən dünyaya mehriban ol günə. Bu dünya xalqları ilə qaynayıb qarışmaq lazımdır. Özü izolyasiya eləmək lazımdır. Gələ, həmişə deyirsiniz hələ belə, kim göndərib ən çox şey, baxın da siyahlara da, baxın, məsələn, şeydir, ən çox Azərbaycandır sözün düzü, sonra İsrail gəlir, 450 nəfər adam göndərib. Balaca Tayvan 100 nəfər, yox, Tayvan 135 göndərib, Salvador 100 nəfər göndərib. Göndəriblər də, hər kim göndərib, sağ olsun, sağ ol deyinə. İndi onların içində bir axmağın, meşə çaqqalsız olmaz da. Kimisə bir axmağın biridir, bağışdır mənə, alçağın biridirsə, onun ötürü bütün ölkə üçün sən pis deməli dövürsən. Ay, fransızlarda Charles Abdo jurnalı belə elədi. Bir jurnal bəyən bir dövlət deməkdir. Haçandan belə olur ki, bir jurnal bir dövlətin təmsil eləyib. Jurnal dövlət demək deyil, jurnal xalq demək deyil. Jurnal bir dənə jurnaldır da. Jurnal bir dənə jurnaldır. Jurnal bir iş gördü, onu jurnala da
cevap vermek için onun jurnalistler ona cevap versinler. Bu sahenin yani sənətkarları onun cevabını versinler. Yoxsa bir jurnal nəsə yazacak, nəsə çekecek, nə inecek, axmaqlıq eləyəcək, durub bir tane ölkə ilə, bir xalqla sən aranı vuracaqsan sən. Bunlar məncə bu yerində deyilmir, yerində olan şeydir. Belə gündə bilinir ki, kim kiminə, kim necədir, kim necədir. Belə ağır gündə bilinir. İndi burada da gəliblər köməyə. Sən ancaq çox sağ olubu deyin, ancaq şeyi də o demək nəzarətlidir, diqqəti olmağı budur, gözdən qaçırmayın. Onları yani şey, nəzarətli eləklə həmişə. Bu sənə yani bu sənin əlində bunu sənə heç kim qadağan eləmir ki. İndi mənim əsas elə demək istədiyim bu idi. Bu xəbər yani bu hələ bizim bundan başqa xoy o İranda da bizim Azərbaycanlılarımızda zəlzələ olub. Yani onlar da yani çox ağır vəziyyətdədirlər. Yazıqlar çox ağır vəziyyətdədirlər. Onlara da heç bir yardım almırlar deyir. Nə bilim vallahi. Bu Allah köməkləri olsun deyə bilərik. Yani Allah köməkləri olsun. Mən bu qədər. Yəni, mənim əsas neçə gündür bu sizə çatdırmaq istəyirdim, bunu vaxt tapmırdım. İndi yenə də biz, çünki Türkiyəni biz yəni çox istəyirik. Türkiyə bizim yəni bu Qarabağ müharibəsində xüsusilə hər şey aydın oldu. Aydın oldu ki, kim kimdir. Və sizə can sağlığı arzulayıram. Sağ olun, minnətdaram. Sağ olun.